Salam. Bugünkü dərsimiz Namazovun çalışmalar kitabından 6-cı sinifdən. Tənlik qurmaqla məsələ həllidir. Bu tap tapşırıqlardan bir neçə dənəsinin həllini göstərmişdim və bəzi kommentlərdə çox uşaq yazır ki, digərlərini də xahiş edirik, göstərin. Ouna görə də indi məsələlərin həllinə başlayıram. Fikrimdə bir ədəd tutmuşdum. Tutduğu mədədi x götürürəm. Bu ədədi 4 dəfə artırıram alınan hasilə 17 əlavə eləyirəm. Bunun üstünə gəlirəm 17 və alınan cəmi 3-ə vururam. Alınan cəmi 3-ə vurmaq demək, bunu mötərizəyə alıb sonra 3-ə vurmaq lazımdır. Bərabərdir 123-ə. Adətənliyi həll etsəm 4x + 17-ni tapmaq üçün 123-ü bölməliyəm 3-ə eləyir 41. Burdan 4x = 41 - 17. Bu da eləyir 24. x də bərabərdir 24 bölünsün 4 = 6. Deməli fikrimdə tutduğum ədəd 6 imiş. İkincisi. Fikrimdə 1 ədəd tutmuşam deyir yenə. Bunu yenə x götürürəm. 4-ə vururam, 4 dəfə artırır. Alından hasildən 15 çıxıram. Çıxılsın 15 və fərqi deyirsə yenə mötərizəyə almalıyam. Alının fərqi 4-ə vursaq, fikrimdə tutduğum ədəd alına, fikrimdə tutduğum ədəd də x olduğuna görə bu da x. 4x 4x-ə vuranda 4x, bunu da 4-ə vuranda eləyir 16x. Çoxsun 4-ü 15-ə vuranı eləyir. 60 = x. Məculluları bir tərəfə, məlumları bir tərəfə keçirirəm. Onda burada cavab olur. 15x = 60, x də bərabərdir 4. Deməli, axtarılan ədədimiz bizim 4 imiş. 3-cü məsələ. Bir ədəd o birindən 36 vahid böyüşdür. Əgər bir ədəd o bir ədədlərdən 36 vahid böyüşdürsə, onu da buralardan birini x, digərini isə 36 + x götürürəm. Deməli birinci ədədimiz x, ikincisi 36 + x. Bir ədəd o birindən 36 vahid çoxdur. Böyük ədədin 40%, aydınlıq bu böyü olasıdır. Böyük ədədin 40%-ni 40%-ni tapandan isə vurmalıyam 140-a. Kiçik ədədin 60%. 100-ə 60-a vururam buna və bunlar bir-birinə deyil, bərabərdir. Tənlik qurdum. İndi burada sıfırları ixtisar eləyirəm qalır 10. Hər bir həddə 10-a vururam. Bu tərəfi 10-a vuranda onlar ixtisar gedir, qalır 6x = bulara da 10-a vuranda yenə yəni onlar ixtisar gedir, qalır 4 * 36 + x. Burada 6x = 4 * 36 + 4x yazıram. <coughs> Burada məsulları bir tərəfə, məlumları bir tərəfə keçirsəm 6x - 4x = 4 * 36 6x - 4x = nə yazdım? 6x-dən 4x çıxanda qalır 2x = 4 * 36 x də bərabərdir 4 * 36 / 2. 2 ilə 4 ixtisar gedir. 2, 2 * 2-ni 36-ya vuranda 72. Deməli, indi burada mən birinci ədədi x götürmüşdüm. Birinci ədədimiz oldu 72. İkinci ədəddə 36 + 72. 36-nın üstünə 72 gələndə eləyir 108. Deməli axtarılan ədədlər 72 ilə 108 ədədləridir. 4-cü məsələ. Bir ədəd, iki ədədin cəmi 15-dir deyir. İki ədədin cəmi 15-dirsə, deməli bunlardan birini mən x götürürəmsə, digəri olur 15 - x. Ki ikisini toplayanda 15 eləsin. İkinci ədədin Bir dəqiqə. İki ədədin cəmi 15-dir. Birinci ədədin 40 faizi ikinci Birinci bir dəqiqə, burada deyir ki, bir ədəd iki ədədin cəmi 15-dir. İkinci ədədin 40 faizi Burada e, ikinci ədədi hansını istəsəm götürə bilərəm. Unsü biri x olanda 1 15-dən x olar. E, birinci ədədin 60 faizinə bərabərdir. Bunu da vururam 160-a. Bunları əhəş etsən yenə eyni cavab alınmalıdır və bir-birinə bərabərdir. Deyil. Yenə burada sıfırları ixtisar eləyirəm. Hər tərəfi 10-a vururamsa, burada alıram 4x = 6 * 15 - x. 4x = 90 - 6x. Məculları bir tərəfə, məlumları bir tərəfə yığıramsa, 4x + 6x = 90 olur. 10x = 90, x də bərabərdir 9. Deməli, axtarılan ədədin biri x idi. 9 digəri də 15 - 9 eləyir 6. Deməli 9 və 6 məsələnin cavabı oldu. 5-ci tapşırıq. İki ədədin cəmi 100-ə bərabərdir. Əgər cəmi 100-ə bərabərdirsə, yenə də mən burada birinciyini x ikinciyini isə 100 - x götürürəm. İki toplayanda 100 eləsin. Birinci ədədin 8/3-ü. Bunu vururam 8/3-ə ikincinin 25%-nə bunu da vururam. 25%-ni tapanda vururam 125-ə. Və deyib ular bir-birinə bərabərdir. İndi 125-i ixtisar gedir, qalır 4 də 1. Burada məxrəc 8, burada 4. Hər tərəfi 8-ə vururam. 8-ə vuranda 8-lər ixtisar gedir, qalır 3x = burada da 8-ə vuranda 8 ilə 4 ixtisar gedir, qalır 2 * 100 - x Burda 3x = 200 - 2x-i məculluları bir tərəfə gətirsən 5x = 200-ə x də bərabərdir 40-a. İndi ədədlərin birini x götürmüşdüm 40 və öbürü də 100 - 40, 100-dən də 40 çıxanda eləyir 60. Deməli axtarılan ədədlər 100-lə, daha doğrusu 40-la 60 cəmi də 100 olan ədədlərdir. 6-cı məsələ. İki ədədin cəmi 54-ə bərabərdir. İki ədədin cəmi 54-ə bərabərdirsə, onu da yenə də burada mən birini x, öbrünü 54-x götürürəm. Birinci ədədin 6-da 5 hissəsi deyirsə, bunu vururam 6-da 5-ə. İkincininin 3-lüksinə bərabərdir. Bunu da vururam 3-də 2 -yə. və bunlar bir-birinə bərabərdir. Deyim. İndi yenə 3 ilə 6-ya ortaq məxrəc 6 olduğuna görə hər bir tərəfi 6-ya vuran. Bu tərəfi 6-ya vuranda 6 ilə ixtisar gedir, qalır 5x bərabərdir. Bu tərəfi də 6-ya vuranda 6 ilə 3 ixtisar gedir, qalır 2. 2 indi 2-yə vuranda elə 4. 4 vurulsun 54-çıxılsın x. Burda 5x bərabərdir 4 vurulsun 54-ə elə yazıram çıxılsın 4x. Bu 4x-i də bu tərəfə keçirəndə olur 9x bərabərdir 4 vurulsun 54 x = 4 * 54 / 9-a bölməliyəm. İxtisar gedir, qalır 6. 6 dəfə də, də 4-ün eləyir 24. Deməli x birinci ədədimiz idi 24 və 54 - 24, 54-dən 24 çıxanda qalır 30. Deməli axtarılan ədəd 24 və 30 ədədləridir. Bu da oldu 6-cı məsələmiz. 7-ci məsələ. Bir ədəd o birdən 48 vahid böyükdür. Deməli, bir ədəd o birindən 48 vahid böyüşdüysə, bunu götürürəm, ikincini götürürəm. X birincini götürürəm. X + 48. Bir ədəd o birindən 48 vahid böyüşdür. Sonra deyək ki, birinci ədədin 14-də 3 hissəsi. Deməli, bunu vurmalıyam 14-də 3-ə. O birinin 50%-nə bərabərdir. Bunun da 50% olur 100-də 50. 100-də 50 ixtisar gedir, qalır 1/2. Belə. Bunlar bir-birinə nədir? Bərabərdir. İndi yenə 14-dür, 2-dir. Hər tərəfi bunların ortaq məxrəci olan 14-ə vururam. Bu tərəfi 14-ə vursam 14-lər ixtisar gedir, qalır 3 vurulsun x + 48 = Bunu da 14-ə vursam eləyir 7, 7-ni x-ə vuranda eləyir 7x. İndi buru bassam 3x + 3 vurulsun 48 = 7x. 3 vurulsun 48-i bu tərəfdə saxlayıram. 7x-dən 3x çıxanda qalır 4x. Burda da x-i tapanda 3 vurulsun 48-i bölməliyəm. 4-ə ixtisar gedir, qalır 12. 12-ni 3-ə vuranda eləyir 36. İndi mən ikinci ədədimiz 36 oldu. 36 və birinci də 36 + 48. Buradə 70, o da 14. 84. Deməli 36 və 84 axtarılan məsələnin həlli oldu. 8-ci tapşırığa baxaq. Nəzrin fikrində tutduğu ədədi 15 dəfə artırıb. Nəzrin tutaq ki, fikrində x tutub. Bunu 15 dəfə artırdı deyir. 15 dəfə artırdı. Deməli ədədimiz oldu 15x. Sonra onu 30% azaltdı. 30% azaldanda, yəni 15x-i vurdu 100%-ə, bu oldu bunun 30%-i tapdığı ədəddən 30%-ni çıxdı. 15 dəfə artırdı, sonra onu 30% azaldı. Nəticədə 189-un 1/3-də biri alındı. 189 * 1/3. Bu oldu 8-ci məsələmizin tənliyi. İndi həll edək tənliyi. 15x burada da var, burda da. Hər ikisindən 15x ortaq vuruq çıxarsam, 15x mötərizədə qalır. 1 - bunları da ixtisar eləsəm qalır onda 3 = 189-dan da 3 ixtisar gedir, qalır 63. İndi 15x vurulsun 1-dən 10-da 3 çıxanda qalır 10.7, o da bərabərdir 63. Burdan 15x-i tapmaq üçün 63-ü 10.7-yə bölməliyəm. Bölməni də tərsə çevirib vurminəvaz edirəm, qalır 9. 9-u da 10-a vuranda eləyir 90. Burdan da x-i tapmaq üçün 90-ı da bölürəm 15-ə. 90-ı 15-ə böləndə eləyir 6. Deməli, Nəzrin fikrində 6 ədədini tutmuşdu. Cavab 6. Yəni x-i də fikrində tutmaq ədəd götürmüşdüm. Bu da oldu məsələlərin hələ Bu da xatırladım ki, 8-ci məsələ idi. 9-cu məsələ. Məsələ. Məxrəci ilə sürətinin fərqi 12 olan kəsrin nömrə 9. Məxrəci ilə sürətinin fərqi 12 o deməkdir ki, sürət neçədirsə məxrəc bundan 12 vahid böyükdür. Həqiqətən də x + 12-dən x çıxanda 12 qalır. Kəsrinin qiyməti 9/5-ə bərabərdir. Bərabərdir 9/5-ə. Tənsizliyi kimi həll edirəm. x-i vururam 9-a. 9x = 5x-ə vuranda 5x + 12-ni də 5-ə vuranda 60. Burdan alıram ki, 4x = 60-a, x də bərabərdir 15-ə. x 15-dirsə deməli Olur belə. Surətə yazıram 15, məxrəcə də yazıram 15 + 12 = 27 də 15. Deməli, axtarılan kəsrin bizim axtarılan kəsrimiz elə 27 də 15 kəsri imiş ki. Bunu da ixtisar gedir, həqiqətən də 9 da 5 qalır. Bir dənə 10-cu məsələmiz qaldı burdur.